Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasında tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Baxaq görək, dünyada və ölkədə hansı vacib tibb hadisələri baş verib. Bullying sadəcə dəbli yeni söz deyil. Bullying bir insanın həyatında, taleyində dönüm nöqtəsi ola biləcək bir məqamdır. Fərqi yoxdur. Öz həm yaşıdları tərəfindən, həm cinsləri tərəfindən və yaxud da daha böyük sinif yoldaşları tərəfindən alçaldılan uşaqlar bunu həyatları boyu heç zaman unutmurlar və bunun travmasını ömür boyu daşıyırlar. Əgər zarafat haqqında danışırıqsa, əgər bugün sosial şəbəkələrdə yayılan videonun zarafat olduğu iddia olunursa, xatırladım ki, bir zarafat olan yerdə hamı əylənməlidir. Tərəflərdən biri əylənmirsə, üzülürsə, özünü alçaldılmış hesab edirsə, buna heç də zarafat demək doğru deyil. Hamınızın da yəqin heç olmasa bir dəfə rastına çıxan bu video haqqında psixiatr Aytən Namazova danışıb. Doktorun diqqət çəkdiyi maraqlı bir məqam var. O deyir ki, çox güman ki, tərəflər psixotrop maddələr qəbul edib. Amma təbii ki, bunun üçün psixiatrların araşdırması, hüquq mühafizə orqanların rəyi lazımdır. İstənilən halda mən də düşünürəm ki, ağlı başında sağlam adam nə üçün bu cür davranışa özünə rəva bilsin? Bakıda məktəblilərin başqa bir şagirdə qarşı təhqir edici, alçaldıcı davranışlarını sərgiləyən video görüntü ölkə gündəmini zəbt edib. Hazırda gənclərin əməli hüquq mühafizə orqanları tərəfindən xuliqanlıq maddəsi ilə təsnifatlandırılıb, cinayət işi başlanıb. Yeniyetmələrin valideynləri polis orqanlarında izahatlar yazıb. Hüquq mühafizə orqanları məlumat verib ki, məktəblilərin gənc qıza qarşı alçaldıcı davranışlarının səbəbi sosial şəbəkədə onları təhqir etmək idi. Yeniyetmələr izahatda bu üsulla təhqir edən şagirdə öz üzərinə məxsus cəza verdiklərini açıqlayıblar. Həm zərər çəkən, həm də zərər verən tərəfə aid olan gənclərin davranışları barədə psixiatr Aytən Namazova danışıb. Bu günlərdə sosial şəbəkələrdə yayımlanan 3 nəfər gəncin, 3 nəfər yeniyetmənin bu şəkildə video çəkərək paylaşması ilk növbədə məsuliyyətə cəlb olunmalıdır təbii ki. Və bu yeniyetmələrin hər üçünün bu şəkildə video yayımlanması bir valideyn olaraq ilk növbədə bizi çox təsirləndirir. Digər bir tərəfdən bir həkim mütəxəssis psixiatr olaraq yanaşdıqda hər üç yeniyetmənin psixoloji vəziyyəti dəyərləndirilməlidir və həmin yeniyetmələrin psixoaktiv maddələrdən istifadə edilib-edilməməsi aşkarlanmalıdır. Çünki bu şəkildə videoların paylaşılması, bu şəkildə hərəkətlərin sərgilənməsi, qeyri-etik davranışların ifadə olunması və empati hissinin olmaması birmənalı qarşılanmır təbii ki və güman olunur ki, bunlar psixoloji tərəfdən araşdırılacaqdır, psixiatr mütəxəssis tərəfindən müəyyən ediləcəkdir, psixoloji durumu dəyərləndiriləcəkdir, eyni zamanda hüquq mühafizə orqanları tərəfindən məsələ ilə bağlı olaraq ciddi tədbirlər görüləcəkdir. Xatırladaq ki, hüquq mühafizə orqanları məlum videonu tirajlamamağı və gəncləri bu insidentlə bağlı daha çox sarsıtmamaq üçün yanlış informasiyaları yaymamağı xahiş edib. Gömrükdən qaçaq narkotik vasitələr keçirənlər görmüşdük. Eyni zamanda qaçaq valyuta keçirənlər görmüşdük, heyvan ötürənlər görmüşdük. Amma ilk dəfədir ki, uşaq embriyonlarını gizli çantada daşıyan insan gördük. Məsələ burasındadır ki, artıq dünyanın elə bir məqamına çatmışıq ki, cibdə insan embriyonu daşınır və bunu sadəcə 3, 5, 6 və yaxud da 10 sayda deyil. Yüzlərlə sayda insan embriyonu qaçaq mal kimi sərhəddən sərhədə keçirilir. Dünyanın axırı yəqin elə bu deməkdir. Qadının çantasından yüzlərlə süni körpə tapılıb, embriyonların üzərində oyuncaq deyil yazılıb. Rusiyanın Leningrad vilayətindəki İvangorod keçid məntəqəsində Estoniyadan gələn qonağın çantasından yüzlərlə insan embriyonu tapılıb. Məlumata görə, gömrük işçiləri qadının bagajını skanerdən keçirərkən qeyri-adi yük aşkar edib. Ekranda insan embriyonlarının konturlarını görənlər yumşaq desək təəccüblənib və dərhal yoxlamaya başlayıb. Çantanı açanda ümumi çəkisi 4,3 kg olan bir neçə yüz plastik mulyaj olan paketlər görünüb. Hər nüsxənin üzərində isə oyuncaq deyil yazılıb. Xanım izah edib ki, heç bir cinayət törətməyi planlaşdırmır. Sadəcə olaraq, üçüncü şəxslərin xahişini yerinə yetirir. Buna baxmayaraq, onun barəsində malların bəyan edilməməsi inzibati maddəsi ilə cinayət işi açılıb.
Uzman pediatr Yalçın Mirzəyev uşaqlarda və böyüklərdə qızılca virusunun bir müddətdən sonra xərçəngə çevrilmə ehtimalının olub-olmadığı sualına cavab verib. Baxaq görək, yalnızca qızılca, yoxsa digər viruslar da bir müddətdən sonra bədənimizdə qalıb hansısa ağır fəsadlar törədə bilər. Bu yaxınlarda Rusiyalı alimlər gələcəkdə xərçəngə səbəb olan infeksiyaların adını açıqlayıb. Bu siyahıda qızılca da olub. Səhiyyə televiziyasında qonaq olan uzman pediatr neonatolog Yalçın Mirzəzadə sadalanan infeksiyaların mümkün patologiyalarına münasibət bildirib. Bu yayğınlıq demək olar ki, peyvəndsiz bütün insanların və risk qrupunda olan immun yetməzlikli hamilələr daxil bir çox insanların qızılca xəstəliyi ilə infeksiyalaşmasına səbəb olur. Sıxlıq artdıqca təbii ki, qızılcaya bağlı fəsadların da sıxlığı artır. Normal şərtlərdə qızılca əslində çox yüksək fəsad faizinə sahib olan bir xəstəlik deyil, amma xəstə insanların sayı artdıqca təbii ki, fəsadları da daha çox görməyə başlayırıq. Qızılca bədəndə latent qalan bir mikrob deyil. Bədəndə olur, kəskin bir dövrə olur, o dövr keçdikdən sonra bədəndən atılır, çıxır. Sadəcə qızılcanın bədəndə yaratdığı bir uzun müddət bir fəsad var. Biz buna subakut sklerozan parensefalit deyirik ki, hansı ki uşaq insanlarda 20 il, 25 il, 30 il sonra bir anda beyində, beyin qışalarında ciddi zədə və müalicəsiz bir beyin xəstəliyi, nevrolojik bir xəstəliklə nəticələnə bilir. Ona görə sadəcə qızılca oldu, bitdi deyə düşünmək lazım deyil. Qızılcanı zamanında peyvəndlənib olmaması üçün əlimizdən gələn etməmiz lazımdır. Xərçəng yaradan viruslardan birisi deyil. Xərçəng yaradan viruslar uşaqlıq yaş qrupunda daha çox papiloma virus dediyimiz, Epstein-Barr virusu kimi dediyimiz viruslardır. Onlar biraz daha kəskin əlamətlərlə özünü göstərməklə bərabər xronikləşməyə meyilli olan xəstəliklərdir və tamamilə fərqli qrup viruslardır bunlar. Yalçın Mirzəzadə infeksion xəstəliklərin sağaldıqdan sonra da bədəndə uzun müddətli fəsadlar yaratdığını təsdiqləyib. Uzman pediatr məhz buna görə beynəlxalq normalar çərçivəsində tövsiyə edilən peyvəndlərin vaxtında vurulmağının vacibliyinə diqqət çəkib. Ət xallarının üzdən götürülməsi nə qədər doğrudur və ümumilikdə bu xalların hansısa müayinə olmadan, kosmetoloqlar tərəfindən, heç peşəkar olmayan həkimlər tərəfindən götürülməyi hansı fəsadları yarada bilər və bunun nəticəsində ağır xəstəliklər bizi gözləyə bilərmi? Bax, bu suallarımızın cavabını onkoginekoloq Vəfa Rəhimova verib, baxaq görək mütəxəssis nələr deyib. Ət xallarının əməliyyatla götürülməsi dəri xərçəngi yaradır. Bu xalların kosmetoloqlar tərəfindən əməliyyatla icra edilməsi isə xüsusilə təhlükəlidir. Bu sözləri Səhiyyə televiziyasının sağlam səhət verilişində onkoginekoloq Vəfa Rəhimova deyib. Kosmetoloqlar yandırır, götürür, xallardır. Görsən ki, kosmetoloq, yəni həkimə yox, kosmetoloqa müraciət olunur və o həkim kosmetoloq xalı götürür və bilmir onun kökündə nə durur. Zili götürür, bilmir onun kökündə nə durur. Və adi bir ət xalıdır, adi bir primitiv zildir. Götürülən zaman əkilməyə göndərilməlidir mütləq. Yəni əkilmənin cavabı gəlməlidir. Yəni normaldırmı burada atipik hüceyrələr var mı yoxsa yox mu? Amma xanımlar götürürlər. O çox rastlaşırıq ki, xallardan sonra onkoloji xəstəlik dəri xərçəngi yaranır. Peşəkar mütəxəssislər tərəfindən edilməyən əməliyyatın qurbanları illər sonra bizə xərçəng diaqnozu ilə müraciət edirlər deyə onkoginekoloq Vəfa Rəhimova bildirib. 1990-cı ildən sonra dünyaya gələn övladınız varsa, evdən çıxmaq istəmirsə və üstəlik bütün bunların fonunda nə ali təhsil almağa marağı varsa, nə işləməyə, o zaman bu video məhz sizin üçündür. Cənubi Koreyada isə bu cür gənclər üçün ayda $490 pul verəcəklər ki, bəlkə onlar hansısa sosial həyata qayıtsınlar, nəyləsə məşğul olsunlar, xoşlarına gələn hobbiyə getsinlər ki, tək ki evdə oturmasınlar. 1990-cı ildən sonra doğulanların 71%-i evdən çıxmağa imtina edir. Bu, Avstraliyada keçirilən bir sorğunun nəticələridir. Nadir hallarda evlərini tərk edən tənha gənclərlə bağlı narahatlıq bu yaxınlarda Cənubi Koreya hökumətinin depressiyaya düşmüş gəncləri yenidən cəmiyyətə qaytarmaq üçün aylıq $490 müavinət təklif etməyə sövq edib. Cənubi Koreyanın Gender Bərabərliyi və Ailə Nazirliyinin rəsmiləri 9 yaşından 24 yaşa qədər vətəndaşlar üçün nəzərdə tutulan bu məbləğin gənclərin sosial aktivliyinə dəstək olacağına ümid edir. Psixoloqlar isə evdən çıxmaq istəməyən, həyat eşqi, məqsədi olmayan uşaqların psixoloji vəziyyətini boşanmış ailələrdə özünü təsdiq etmək üçün valideyn fenomeninin sarsılmış olmağında görür. Bir qrup mütəxəssislər isə yalnız Koreyada deyil, bütün dünyada köhnə dəyərlərin qiymətdən salınmağında, yeni dəyərlərin isə formalaşmamağından yaranan boşluqda görür. Bahalı telefonun, maşını, oyun dəstəyi olmayan gənclər həyatda məşğuliyyət tapmır. Onlardan öncəki nəsil
faizin isə diplom aldığı ixtisas üzrə çalışmamağı, Z nəsli üçün ali təhsili lazımsız göstərir, deyə ekspertlər analiz edir. İstəsək də, istəməsək də, qəbul etməliyik ki, dünyanın yeni təfəkkürlü texnologiya nəsli fərqli düşünür və əlifbanın son hərfi ilə adı eyni olan Z nəsli, bəşəriyyət tarixinin tamamilə yeni növ robotlaşdırılmış virtual insanının əcdadı olaraq tarixdə qalacaq. Yəqin ki, bir çoxlarınız apteklərdə yeni nəsil hamiləlik testlərini görmüşsünüz. Bu testlərin digərlərindən fərqi ondan ibarətdir ki, uşağın cinsini də müəyyən edir. Daha doğrusu, müəyyən etdiyini həmin testlərin istehsalçıları iddia edirlər. Bəs mütəxəssislərimiz bununla bağlı nə deyir? Gəlin, birlikdə ginekoloq Gülnar xanım Əliyevanı dinləyək. Həqiqətən də bu testlərlə gələcək övladımızın cinsini öyrənə bilərikmi? Yeni növ mavi və qırmızı haşiyələnən hamiləlik testləri ilə gələcək körpənizin cinsini ev şəraitində öyrənmək olarmı? Bu testlərin proqnozlarında həqiqilik payı nə qədərdir? Hamiləlik testləri sidikdə xorionik qanadotropin miqdarını müəyyən edir. Əgər nəticə müsbətdirsə, qadın hamilə olduğunu anlayır. Lakin son zamanlar sosial şəbəkələrdə uşağın cinsiyyətinin müəyyən edilməsi üçün testlərin satışının şahidi oluruq. Bu testlərin nə dərəcədə doğru olduğu ilə bağlı City Hospitalın həkimi ginekoloq Gülnar Əliyeva öz fikirlərini bildirib. Son illər doğulacaq körpənin cinsinin təyin edilməsinə aid çox sayı testlər təklif olunmuşdur. Lakin bu testlərin heç bir elmi əsası yoxdur. Yəni, sübut olunmuş təbabətdə öz təsdiqini tapmayıb. Düzdür, hamiləliyin erkən və müddətində, lap erkən vaxtlarda qanda neytrofil leukocitlərin quruluşuna görə, yəni ana qanına sızmış dölü neytrofillərin quruluşuna görə, bəzi CD-yə qoyulmuş testlərin vasitəsilə cinsin təyin olunmasına aid çox sayı məlumatlar var. Amma sübut edilmiş təbabətdə buna aid geniş tədqiqat işlər olmadığına görə, bu bir o qədər yüksək informativ hesab olunmur. Hamiləliyin erkən müddətində yüksək tezliklə bəzi testlər var ki, məsəl üçün qeyri-invaziv testlərə aiddir. Bu, bəzi xromosom patologiyalarını erkən aşkarlamağa xidmət edir, məsələn, NIP testi. Onunla müəyyən qədər demək olar ki, yüksək tezliklə Y xromosomunun fragmentini təyin etməklə demək olar ki, oğlan uşağı dünyaya gələcək, amma bunlar haqqında da geniş sübut olunmuş təbabətdə məlumatlar yoxdur. Ginekoloq həmçinin cinsin əvvəldən təyin edilməsinə etiraz edib. Gülnar Əliyeva ailələrin oğlan uşağı istəməyi nəticəsində qız övladlarının sayının azalmasından və təbiət balansının pozulmağından narahatlığını bildirib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Bütün geri dönüşləriniz üçün yenə də sizə təşəkkür edirəm. Şərhlərinizi, bəyənmələrinizi və izləmələrinizi əskik etməyin. Mən isə sonda bizim sponsorumuza, Baku City Hospital'a dəstəyi üçün təşəkkür edirəm. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.